Hazırsınız? Dümən hərəkət oxşarlıqdan 3 çalışma soruşuruz dərsən. Və qalanları vektorlardan da. Ardıcılı belə qurmuşam. Yəni, vektorlardan axırdan əvvələ başlamışam. O zaman gəlin zəhirli. Vektorların 196-cı çalışmasıdır. Tapın. Aha, tapın. Veriliş deməli belədir. Koordinat başlanğıcından x kvadrat minus 6x plus y kvadratı minus 8y plus 9 bərabər 0 çevrəsinə qədər məsafəni tapın. Bunun barəsində bir bazı söhbət elədik ki, şimdi Skype-lə. Orada belə bir cümlə qurduq, yadınızdadırsa əgər. Bəli, baxın. Deməli, dedik ki, çevrəsinə qədər deyəndə, baxın, burada göstərmişəm, bu çevrəsinə qədərdir. Amma desək ki, verilmiş nöqtədən mərkəzə qədər məsafəni tapın. Onda sözsüz ki, biz götürməliyik A ilə onun arasını. Deməli, biz ilk növbədə verilmiş bu tənliyi ki var, bunu çevrənin tənliyi şəklinə gətirməliyik. Onun üçün də x-lər bir qruplaşdırıb tam kvadrata gətirməliyik, y-lər də bir qruplaşdırıb tam kvadrata gətirməliyik. X kvadrat minus 6x plus 9 tam kvadrat. Y kvadrat minus 8y plus 16 tam kvadrat. Amma unutmayaq ki, buradakı 9-u və buradakı 16-nı biz öz yanımızdan gəlirik. Yəni, burada belə bir şey yoxdur. Deməli, biz 25 gəlmişik öz tərəfimizdən. Burada 25 gəlməli idi. Amma 9-u görürsünüz, sağ tərəfə keçsə, 25-dən 9-u çıxılır, 16 qalır. Və başqa cür də deyə bilərdiniz. Burada artıq 9 var idi, biz bu 9-u istifadə elədik. Öz yanımızdan bura 16 gəldik, ona görə sağ tərəfə 16 gəlməli. Bu şəkildə deyə bilərsiniz. Məqsədimiz bir daha təkrar edirəm ki, çevrənin ümumi tənliyinin ümumi şəklini almaq idi. Gördüyünüz kimi bu x-miniz 3-ün kvadratdır, y-miniz 4-ün kvadratdır. Bərabərdir, radius 4-ün kisəndir, 4-ün kvadratdır. Mərkəzin koordinatları 3-4-dür, radiusumuz 4-dür. Bircə burada üzrə hesab edeyim, hərflərin yerini dəyişik yazmışam, A ilə onun yerini. Yəqin ki, heç bir şey dəyişəsi deyil bunu. Deməli, mərkəzin koordinatları 3-4, radius 4. Bizdən də soruşur ki, mərkəz koordinat başlanğıcından bu nöqtəyə qədər məsafə qədərdir. Deməli, bu AO məsafəsimizdir bizdən. İki nöqtə arasındakı məsafə düsturu, yəqin ki, yadınızdadır, bax, elə bu düsturdur. Gördüyünüz, bax, bu düsturdur. Yəni, çevrənin tənliyi dediyiniz əslində iki nöqtə arasındakı məsafə düsturudur. X-dən X-i çıxırıq, Y-dən Y-i çıxırıq, kvadratlarını toplayıb, kök alırıq və yaxud da bərabərdir. Uzunluğun kvadratı yazırıq. Biz kvadrat yazmadığımıza görə kökün altında yazdıq. 3-dən 0-ını çıxdım kvadratı, 3-ün kvadratı. 4-dən 0-ını çıxdım kvadrat, 4-ün kvadratı. Topladım, kök aldım, elədi 5. Deməli, koordinat başlanıcı ilə mərkəz arasındakı məsafə 5-miş, 360-da göstərmiş. Radiusun uzunluğu isə bayaqlar qeydilədi ki, 4-dür. Bizə isə çevrəyə qədər məsafə lazımdır. Deməli, radius bizə gərək deyil. Onda ümumi 5-dən 4-ünü çıxdıq, bizə verdi 1. Ştriflənmiş hissənin sahəsini tapın. Yer gəlmişəm, 194-cü çalışmada çap səhvi var. Burada bucağı göstərməliydilər, bucağı bizə verməliydilər. Burada 90 dərəcəni göstəriblər, onu göstərmək üçün sözün açıq şeydir, yaş yoxdur. Dekartların sistemində onsuz da onlar getirdiklərdir. Çap səhvidir. Bu bucaq göstərilməli idi. Bucağın da neçə dərəcə olduğunu bilməkdən ötürü belə şifahi deyə bilməzdik. Hər dəfəsində bir başqa dərəcə verərdi. Bildiyiniz sözsüz ki, dərəcələrdən danışıq bilərdi. Yəni, çox 30, 60, sözsüz 45-in özü. Cavaba baxdıq. Cavabda cavaba uyğun olaraq biz şəkildə 45 dərəcə daxil elədik. Amma özləri daxil eləmiklər, bir daha təkrar edirəm ki, o yanlışdır, daxil eləmədilər. Bundan üstəki çalışmaya zəmitimizi baxın. Bəli, 193-ə. Fikir versinizsə, orada bucağı veriblər. Burada bir daha təkrar edeyim ki, çap səhvi olduğuna görə bucağı göstərməyiblər. Sözsüz ki, bu imtihana bu şəkildə düşmüş olsaydı, bu bilirsiniz ki, olduzdu gələn cavablardan başlayın. İndi gəlin həllə baxaq. Özür istəyirəm.
Deməli, bizə göstərilib ki, B nöqtəsi 0,8-dir koordinatları. Bu parçanın uzunluğu 17-dir. Ştirxlənmiş hissənin sahəsindir. Ştirxlənmiş hissənin sahəsini tapmaq üçün bizə hökmən bu üç bucağın oturacağı gərəkdir və bir də hündürlük gərəkdir. Hündürlük var, problem deyil. Bax, bu hündürlük gördüyünüz kimi 8-dir. Haradan bilirəm? Çünki B nöqtəsinin koordinatları 0,8-dir, deməli, orijinal 8-dir. Hündürlük hazırdır. Bizə oturacağı tapmaq qalır. Oturacağı tapmaq üçün gəlin baxaq. Zənnimcə burada A, B, O düzbucaqlı üç bucağı görürsünüz. Bu düzbucaqlı üç bucaqdan qarşıdır. Bu A, B, O düzbucaqlı üç bucağında A, O parçasının uzunluğunu tapmaq üçün, kalsiyyəti tapmaq üçün Neptunuzdan kalsiyyətin kvadratını çıxmalıyam. Çıxdım, aldım 15. Deməli, bura bütövlüklə 15-dir. Sonra baxıram ki, M, B, O da düzbucaqlı üç bucaqdır. Bu düzbucaqlı üç bucaqda sadəcə iti bucaq 45 olduğuna görə bərabər yanlı düzbucaqlı üç bucaqdır. Bura 8-dirsə, bura da 8-dir. Bura 15 idi. 8-i bu parçaya düşdü. Bunun da 7-si bu parçaya qaldı. Biz artıq bizə lazım olan hər bir şeyi bilirik. Burada göstərmişəm, A-M-i tapmaq üçün A-M-dan M-10-u çıxırıq, bu qalır 7. Sonra bizə lazım olan S, A, M, B, A, M, B üç bucağı ki var. Bunun sahəsi bərabərdir. 2-də 1, oturacaqla hündürlük qansı. 2-də 1, oturacaq, hündürlük. Qiymətlər 20 qoyulur, 28. 192. A və B perpendikulyar vahid vektor olarsa, kökdə 13, A minus 6B vektorun modulunu tap. Deməli, vahid vektor olduğuna görə uzunluqlar vahidə bərabərdir. Perpendikulyar burada göstərilir. Bilə bilirsiniz, perpendikulyar onların skala hasili sıfıra bərabər olacaq. Onu da əlavə yaza bilərsiniz. Yəni, gələcəkdə bu, gələcəkdə yaxın gələcəyinizə tutun, çalışmanın içərisində istifadə edəcək. Mən axtarılan bu ifadə ki var, onu kvadrata yüksəldim. İzah edeyim, çatmayayım. Bunu kvadrata yüksəldim, Allah, birincinin kvadratı. Birinci ilə ikinci asının kimisinin? İkincinin kvadratı. Sonra göstərirəm ki, vektorun kvadratı deyəndə əslində onun uzunluğunun kvadratını çatmayacaq. Burada da A vurulsun B, skalyar hasildir. Skalar hasil dediyimiz modulda A, modulda B, kosinus 90 dərəcə. Niyə 90 dərəcə? Çünki özləri deyir ki, arada perpendikulyar var. Üstə gələk yenə də modulda B. İndi gəlin baxaq. A-nın uzunluğu vahidə bərabər. Kvadratı 1, deməli qaldı bu boyda ifadədən 13. Burada qaldı eyni məntiqə görə 36. Burada qalır 0. Çünki özünüz bayaqlar dedik ki, 2 vektor perpendikulyardırsa, skalar hasil 0-a bərabərdir. Və yaxud da ki, açıqlamasını göstərmişəm burada. Kosinus 90-da 10-da 0 alır, 0-da nəyə vursan 0 edir. 13-ün üzərinə 36, elədir 49. Amma bizə bunun kvadratı gərək deyildir, bizə bunun modulu gərək idi. Onu da kök aldı. Modulda bərabərdir, 49-dan kök 7. 190. İki turist düzbucaqlı koordinat sistemində verilmiş bir məntəqədən çıxaraq, biri şimala doğru 6 kilometr, digəri isə şərqə doğru 8 kilometr gedirlər. Və uyğun olaraq koordinatları M, A, 12 və N, 10, B məntəqələrinə çatdılar. B-nin aya nisbətini tapdılar. Fikir versiniz, biri bu məntəqəyə çatıb 6 kilometr gedəndən sonra, biri bu məntəqəyə çatır 8 kilometr gedəndən sonra. Amma biri şimala doğru gedir. Gördüyünüz kimi, şimala 6 kilometr, şərqə 8 kilometr. Nəzərə alsaq ki, şimala 6 kilometr gedir və 12-yə çatır. Onda deməli, Y boyunca 12-yə çatmaqdan ötürü 6 kilometr gedirəmsə, deməli, 6-dan başlamalıdır. Bir daha izah edeyim nəyə görə. Çünki mən 12-yə gəlib çatmışam, amma 6 kilometr gəlmişəm bir yolu. 6 kilometr geriyə qayıtsam, hara düşərəm? 6-yə. Deməli, onda belə çıxır ki, burada verilmiş ordinat 6-dır. Ona görə gördüyünüz kimi 12-dən 6-sını çıxdım, 6-nı qaldım. Sonra apis oxu boyunca 10-a gəlib çatır. Amma neçə kilometr gələndən sonra? Bəli, 8 kilometr. 8 kilometr geriyə qayıtsam, 2-ni taparam. Deməli, apsis 2 imiş. Onda belə çıxır ki, M-in məlum olmayan apsisi X, A demişdilər hansı ki 2 imiş. N-in məlum olmayan ordinatı 6 imiş. Bizə deyir, B-ni A-ya bölün. B-ni A-ya böləndə, 6-ni 2-yə böləndə.
189. Təpələri A, B və S nöqtələrində olan üç bucağın sahəsini tapın. Baxalım. Belə bir düstur qeyd edin özünüzdə. Determinantlar qaydası deyirlər. Əgər üç bucağın təpə nöqtəsinin koordinatları verilibsə, onun sahəsini tapmaq üçün ən yaxşı yollardan biridir. Bəli, sözsüz ki, o yoldan getmişdin. Gözəl. Yəni, o yoldan da gedə bilərsən, amma etiraf etmək lazım ki, o bir qədər uzun. Yollaşınız deyir, A ilə B-ni tapmışam tərəf olaraq, A ilə S-ni tapmışam tərəf olaraq və B ilə S-ni tapmışam. Üç tərəfi tapandan sonra, üç tərəfin məlum düzsə, əgər qiymətlər, sözü ki, sahəndə tapa bilərəm. Bir çox hallarda da belə deyəndə düz bucaqlı üç bucaq alınır. Bilmem, burada da alınır, alınmır. Yoxlamaq lazımdır. Bəlkə də alınır. A ilə B 4-5 yox. Gəlsən alınmır. Çünki 4-5 gəlir burada tərəfin. Kvadratların cəmi bilirəsi. Nəysə. Amma dedim ki, düz bucaqlı üç bucaq alınsa yenə rahatdır. Çünki bilirsiniz, kvadrat ərazisini yarsan da 10-15 qalır. Amma ümumiyyətlə nə verirsə versin, bu düstur işləkdir. Düsturumuz nədir deməlidir? S3 bucaq bərabərdir 2-dədir. Belə bir çərbəl çəkirik. Matrisdən gəlir bu. Sonra onu hesablayanda determinant edirik. Deməli, birinci nöqtənin koordinatlarını yazdım. İkinci nöqtənin koordinatlarını, üçüncü nöqtənin koordinatlarını. Təkrar olaraq birinci sətri, bir də sonuncu sətri. Qauss qaydasıdır. İstəsəniz birinci sətri, sonuncu sətri qoya bilərsiniz. Və ya sol sətri, sağ sətri. Qoymaq da mümkündür. Fərqi yoxdur. Ondan sonra nə edirlər? Oxuma istiqamətini yadda saxlayın ki, soldan sağa oxuduğumuza görə birinci soldan sağa çarpaz vururlar. Gördüyünüz kimi baxın, birinci belə. 0-ı 5-ə 0, 4-ü 5-ə 20, 0-ı 0-a 0. 0-ı 4-ə 0, 5-i 0-a bu da 0, 5-i 0-a yenə də 0. Hesabladım, yarısı 0. Çalışmaq lazım. Bəli, bir daha təkrar edeyim. Koordinatları səliqə ilə hərəsini bir sətrə yazırsınız, gördüyünüz kimi. Amma birinci sətri yenidən bir də sonuncu sətrə verirsiniz. Ondan sonra birinci soldan sağa vurub yazırsınız, sonra sağdan sola vurub yazırsınız. Bəli, onlar arasındakı da minusdur, gördüyünüz kimi. İndi şərlərin hamısına baxın, şərlə əksinə dəyişdir. 187. Təpə nöqtələri A, B və S nöqtələri olan ABC üç bucağının AM medianın uzunluğunu tapın. Bunu da bayaqki kimi yoldaşınızın dediyi kimi eləyə bilərdiniz. Yenə də o cür getmisən, mi? Yəni, yanlış qayda deyil, yanlış qayda deyil deyəndə hətta kifayətlərdə doğru qaydadır. Ən azından doğru yazacaqdım, orada düz çıxacaq. Amma bir qədər uzun yol. Bizə dəfələrlə demişik ki, nə qədər uzun yolla gedirsinizsə, bir qədər səhv eləmə şansınız da çox alır. Şans deməyə gəlir, mümkündürsə. Ehtimalınız çox alır, desə daha yaxşı olur. Ona görə də bacardığınız qədər uzun yollara getməyin. Misal üçün, burada 2 gedişə cavab alınır. Deyərsiniz, mən bəs burada çox uzun yazdım. Sözsüz ki, yazıda bu özünü uzun bir göstərəcək. Amma gedişimiz 2 dənədir. Baxın, bu bir gedişdir, bu da ikinci gedişdir. Bir yoldaşınızın dediyi kimi AB parçasını taparsınız, BC parçasını taparsınız, AC parçasını taparsınız. Sonra üç tərəfə görə median düsturu bilirsiniz MA bərabərdə 2-də 1, kök hatta 2 vurulsun B kvadrat, C kvadrat cəmi bağlandı, çıxaq A kvadratın özü kök bağlandı. Belə bir düsturunuz var bilirsiniz. Amma gəlsəniz burada belə baxalım. Mən biləm ki, bu mediandır. Mediandırsa əgər, hökmən qarşı tərəfi yarıya bölür. Qarşı tərəfi yarıya bölür. Əgər qarşı tərəfi yarıya bölürsə, onda mən orta nöqtələrini tapma qaydasını bilirəm. Orta nöqtələrini tapmaq üçün ucuları toplayıb yarıya bölürlər. Uyğun koordinatların cəmini yazsın. Onda burada BM, MC-yə bərabər olduğuna görə yazmışıq. M bərabərdir, B plus C bölünsün 2. 9-un üzərinə 5 gəlsin, 14 yarısı 7. 10-un üzərinə 8 gəlsin, 18 yarısı 9. M nöqtəsinin koordinatlarını tapmaq. Koordinatlar bilirəm. A nöqtəsinin koordinatlarını bilirəm, əzəldən verilib. M-i incə tapmışam. 2 nöqtə arasındakı məsafə düsturuna görə çıx kvadrat, yenə çıx kvadrat, topla kökə. Biz dedik ki, bu 7-dir, 1-ni çıxacaq, bax bu 1-i. 9-dur, yenə 1-ni çıxmalıyıq. Kvadrata yüksəldik, topladıq, kökə aldıq. Sən də A-yəni uzunluğu almış. Və
Bəli, sözsüz ki, bu ondan qat-qat tez başa gəlir. Hətta şifahi hesablamaq belə mümkündür. 171. ABS üç bucağında FC AY-yə bərabərdir. Gördüyünüz kimi bu FC AY-yə bərabərdir. Hərəsi 5-dir. AF 3-dür. FY 4-dürsə bizdən bu ifadənin tapılmasını tələb edir. Mötərizəni vurub açıram. Ailəmə qanunu görürsünüz ki. AY AS, FC AS bərabərdir. İki vektorun skalar hasili həndəsənin dilində onların uzunluqları və onlar arasında qalan bucağın koeficient sahəsidir. Burada da yazıram. Gördüyünüz kimi burada da yazıram. Amma gördüyünüz ki, burada koeficient 0 dərəcə yazmışam. Gəlin baxaq. FC görürsünüz. Bax, bu parçadır FC. AC. O da bu parçadır. Bir düz xətt üzərindədirlər. İstiqamətləri də bir tərəfə baxır. Əgər iki vektor paraleldir və ya bir düz xətt üzərindədirsə, yəni kollineyatlarsa belə. İstiqamətləri də bir tərəfədirsə, onlar arasındakı bucaq 0 dərəcədir. Yox, bir düz xətt üzərindədirlər, paralel düz xəttlər üzərindədirlər, yəni kollineyardırlar. Amma əks istiqamətlərə baxırlarsa, onlar arasındakı bucağı 180 dərəcə deyəcək. Hal-hazırda eyni istiqamətə baxdıqlarına görə FC, AC, fikirləsə FC eyni tərəfə baxır. Onda deyirik ki, 0 dərəcə. İndi hesab eləməyə çalışaq. AY-nin bizdə uzunluğu var. Deməli, AY gördüyünüz kimi 5-dir. Bu AY-nin qiyməti 5. AS-nin uzunluğu. AS bütövlüklə baxsanız 5, 3, 8. Və bir də ki, kosinus bucaq A. Fikir verirsinizsə, mən bura düz bucaq şərəsi qoymuşam. Yəni, sizə də aydın oldu. 3, 4, 5. Biz bu 5-in kvadratı bərabərdir. 3 kvadrat plus 4-ün kvadratı yazsaq, doğrudan da bərabər çıxar. Bu da o deməkdir ki, 5-in qarşısındakı bucaq düz bucaqdır. Kosinus isə yadınızdadır yəqin. Bitişik kartiyyəti Newtonz olan nisbətidir. 3-ün 5-ə nisbətidir. İndi baxaq. Qiymətləri qoyuruq yerinə, dedik, AY-nin qiyməti 5, AS-nin qiyməti 8, kosinus bucağının qiyməti 5-də 3, üstə gələk, FC-nin qiyməti 5, AS-nin ki yenə 8, kosinus 0-da alıb 1, hesab elədik, 64. 170. Verilişi birinci oxuyun, tanış olun. M, X, Y, Z nöqtəsinin R radius vektoru X oxu ilə 45, Y oxu ilə 60 uzun dərəcəli bucağına gətirir. Radius vektorunun uzunluğu 4-dürsə, nöqtənin Z koordinatı mənfi olarsa, M-in koordinatlar cəmini tapın. Deməli, bax, bu bizim radius vektorumuz. Radius vektor gördüyünüz kimi afis oxu ilə alfa bucağına gətirir. Al-hazırda 1,45 dərəcədir. Ordinat oxu ilə beta bucağı əmələ gətirir, gördüyünüz kimi 60 dərəcə qəbul olunub burada. Gamma bucağı dediyimiz Z ilə əmələ gəldiyidir. Niyə? Mənfi tərəfindən əmələ gətirir. Çünki özü dedi ki, Z-in qiyməti mənfidir, mən onda Z-in mənfi tərəfinə doğru yönəlməyəcəyimiz. Bu bucağı bilmirik hələ ki. Birinci başlıq o bucağın tapılmasını. Unutmayın ki, vahid vektorun koordinat oxları ilə əmələ gətirdiyi bucaqların kosinuslarının kvadratları cəmi vahidə bərabər. Onda buradan kosinus kvadratı alfa dediyimiz, alfa bilirsiniz 45 dərəcə idi, qiyməti 2-də kökdə 2 və ya 1 bölə kökdə 2 fərqi yoxdur. Kvadratı hesabladığımızə görə 2-də 1 yazdıq. Kosinus kvadratı beta dediyimiz 60 dərəcədir. 60 dərəcədə alır 2-də 1 kvadratı 4-də 1. Buradan kosinus kvadratı qalmanı tapmaq üçün vahiddən mən o ikisini çıxmalı idim və çıxdım. Aldım 4-də 1. Kvadratı 4-də 1 isə mən onu kosinus qalma dediyimin özü 2-də 1-dir. Amma gördüyünüz kimi mənfi 2-də 1 yazmışam. Çünki özü dedi ki, Z mənfi istiqamətdədir. Deməli, bucağımız orada görmüşəm. İndi baxaq. Nəzər alsaq ki, baxın, bu düz bucaqlı üç bucağa fikir verin, zəhmətləyirsən. Bu düz bucaqlı üç bucaqda, bu bucağın kosinusu desəm nə başa düşərik? Bəli, Z-in buradakı R-ə nisbəti, bir daha baxın, bitişik kartiyyətdir. Hiptonumuza nisbətdir, bizə bu bucağın kosinusunu verir. Bu bucağın kosinusu da incə yazmışıq ki, mənfi 2-də 1-dir. İndi Z-in R-ə nisbəti bərabərdir, mənfi 2-də 1-dir. Onda Z bölək, R-in qiyməti bizə 4 verirlər. Bərabər deyil məntiqlə, mənfi 2-də 1-dirsə, Z-in tapdıq. Z bərabər mənfi 2-də 1-dir. Gəlin, həmin bax bu məntiqlə,
Qoşun sayfa bərabərdir. 45 dərəcə olduğunu nəzərə alaq. 45 dərəcə olsa 2 də kökdə 2-dir. Onda deməli belə çıxır ki, buradakı düz bucaqlı üç bucağa baxmalıyıq. X-in radiusa nisbəti bu bucağın qoşunusunu verir. X-in radiusa nisbəti bizə bucağın qoşunusunu verdi. X-in 4-ə nisbəti bunu verirsə, X bərabər 2 kökdə 2. Və sonuncu olaraq da yenə eyni məntiqini təkrar bir deyiləməyim. Y-in radiusa nisbəti qiymətlərini qoyduq yerinə, R-də tapdıq ki, buradan 2-dir. X-in qiymətini bilirik, Y-in qiymətini bilirik, Z-in qiymətini bilirik. Z onların çərinin qiymətidir. Bu 2-dir. Bu da mənfi 2-dir. Onlar getdilər. Qaldı sadəcə 2 kökdə 2. A nöqtəsinin koordinatları verilib 0, B-dir. N nöqtəsinin koordinatları 3, 6-dır. K nöqtəsinin koordinatları 12, 0-dır. Verilənlərin müqabilində B-ni tapmaq lazımdır. Əgər AN-Y bucağı KN-Y bucağına bərabərdir. Yəni, bu bucaq, bu bucağa bərabərdir. İndi gəlin baxalım. Fikir versinizsə, mən şəkildə tamamlanma işi aparmışam. N, A-nı uzatmışam. N nöqtəsinə kəsənə qədər. Deməli, burada gəlin birinci bax bu koordinatları göstərmişəm, onları sizə də izah edeyim. Koordinat başlanıcından bura qədər bilirsiniz 12-dir. Çünki K nöqtəsinin koordinatları 12, 0-dır. Deməli, X-in qiyməti 12-dir. Amma ikinci bir tərəfdən bildik ki, bu N nöqtəsinin koordinatları 3, 6-dırsa, onda deməli, buradan perpendikulyar çəkiləndə bura qədər olan məsafə bura 3-dür. Bura qədər 3-dürsə, bura qədər də onda 9-dur. Çünki ikisi bir yerdə eləməli idi, 12. Sonra, absis 3 idisə, ordinat 6-dır. Yəni, onda bura uyğun gələn 6-dır. Onda bunun uzunluğu, gördüyünüz kimi, 6-dır. Yazmışıq. Sonra fikir verək nəyə? Bizim N-Y çəkdiyimiz perpendikulyardır. Amma N-Y eyni zamanda başa düşdük ki, həm də təmbüləndir. Təmbüləndir və perpendikulyardırsa söz ki, həm də mediandır. Onda mən bu üç bucaq ümumi gördüyüm. Bu üç bucaq bərabər yanlıdır. Bərabər yanlıdırsa, bunun oturacağının uzunluğu, bax, buradan, bura qədər nə qədərdirsə, buradan bura qədər də həmin qədər olmalıdır. Buradan bura 9-dur. Buradan bura 3-ümüz var. Nə qədər çatışmır? Bəli, 6 çatışmır. Mən onda koordinat başlanıcından sola getsəm, bura 6-dır. Yəni, mənfi 6, 0 koordinat. Bizdən tələb bu idi ki, B-ni tapın. Mən baxmaq istəyirəm bir dəfə, burada yazmışam, M, Y, N, üç bucağına. M, Y, N. Bax, bu düz bucaqlı üç bucağa baxmaq istəyirəm. Bir də M, O, A, üç bucağına. A, O, N, fərq yoxdur. Bunlar gördüyünüz kimi oxşardırlar. Nədən bilən ən azından oxşar olduqlarını? Düz bucaqları ortaqdır, daha doğrusu bərabərdir. Və M bucaqları da ortaqdır. Həm bunun bucaqdır, həm də onun bucaqdır. Bunlar oxşardırlar. Oxşarlar da bilirsiniz, uyğun tərəflər mütənasibdir. Onda yazmışam ki, M, Y-nin M, O-ya, gəlin baxaq, M, Y-nin M, O-ya nisbəti, bərabərdir N, Y-nin A, O-ya nisbəti. N, Y-nin A, O-ya nisbətdir. Nəyin qiymətini bilirsə, yerini qoyur. M, Y-nin qiyməti bilirik. Tövlüklə baxsaq, buradan bura qədər 9-dur. M, O-nun qiyməti buradan bura qədərdir, 6-dur. N, Y-nin qiyməti 6-dır, A, O-nun qiymətini bilmək. O da gördüyünüz kimi bəyədir. 9-un 6-yı 6-nın bəyə və bərabər imiş. Dur. 164. 2A minus 3B vektoru 4A plus B vektoruna perpendikulyardır. Və A vektoru ilə B vektorunun modulları, uzunluqları bərabərdir. A və B vektorları arasındakı bucağı qatın. Əgər bu ikisi perpendikulyardırsa, bilir ki, skalər hasil 0-a bərabər. Yazım, skalər hasil bərabər 0-a. Vurub açıram. 8A kvadrat 2AB minus 12AB minus 3B kvadrat. A kvadrat yanına çıxıb. Gəlin yazaq. Kvadrat. Bərabərdir sıra. İndi diqqət eləyək. Biz bayaqlarda qeyd elədik ki, vektorun kvadratı demək onun modulun kvadratı. Onda 8, modul da A-nın kvadratı. Çıxaq, birincidən ikincinin çıxanda qaldı mənfi 10. İki vektorda onlar arasında qalan bucağı bölünsün. Çünki skalər hasil bir silsilə hesablanır.
uzunluqlar və onlara sağlamlayacağım kursun. Su bayaqda danışdıq səhvələrsin. Bir də burada bir yenə də göstərdim ki, modulun kvadratını. Diqqət eləsək, burada demişdilər ki, modulda A modulda B-yə bərabərdir. Bu belə çünki mən modulda B-nin əvəzini elə modulda A yaza bilərəm. Çəkinmədən. Əgər modulda A yazsam mən bunu yerinə, onda 8 dənə A kvadratından 3 dənə A kvadratını çıxsam 5 dənə A kvadratı qalır. Burada da eyni məntiqlə yanaşmışam. A moduldadır, B də moduldadır. Modulda B-nin əvəzinə razılaşdıq ki, A yazaq. Onda belə çıxır ki, A kvadrat alınacaq. Onda mənfi digər bu tərəfdə müsbət 10 A kvadratı modulda A kvadratı cosinus alfa. Hər tərəfindən cosinusu tapmaq üçün 10 A kvadratına bölürəm. Ona ixtisar gedir, qalır 2 də 1. Fikirləşirəm cosinus 2 də 1-i harda alır? 60 dərəcədə. Və ya buradakı cavab uyğun olaraq pi bölü 3 radian. Bəli, burada əsas məsələ oydu ki, yadınıza saxlayasınız ki, modullar bərabərdir, onlardan su istifadə edəsiniz burada. Görəcəksə, biz də istifadə elədik. Burada bunu saxladım, amma bunun əvəzinə B dedim. Amma yer gəlmişə fərqi yoxdur, hansının əvəzini hansı istəsəniz deyə bilərdiniz. Mən sadəcə burada böyükdən kiçik çıxmaq xatirinə yazdım. Yəni, başqa şey yoxdur. 161 ABC düzbucaqlı üçbucağının AB katiyyəti 15-dir. Bizdən bunun tapılmasını tələb edir. AB burax AC plus BC. Skalar həsrini tapın. Yenə mötəzəni buraxacaq. AB burax AC, AB burax BC. Bayaqlar qeyd elədik. Artıq 3-cü dəfəmiz səhvimizi deyil, bu barədə danışırıq. Skalar hasil onların modulları və onlar arasında bulanacağı kursunsa hasilən. Bunu da o cür aça bilərəm. Bayaq birinci çalışmada açmışdım. Amma açmaqda ehtiyac yoxdur. Artıq şifahi də deyə bilərik ki, A, B və B, C, baxın, A, B və B, C, bunlar perpendikulardır. Bizdə 2 vektor perpendikulardırsa, onların skalar hasili sıfıra bərabər bir başına. AB-nin uzunluğu bizdə varmı? Var, 15-dir. AC-nin uzunluğu yoxdur. AC-nin uzunluğu yazdır. Kosinus bucağı. Bu bucağın kosinusunu tapmaq üçün bitişik katiyyəti hipnoza bölmək gərəkdir. Bitişik katiyyətimiz 15, hipnozumuz AC. Gördüyünüz kimi burada AC-lər ixtisar getdi. 15-15-ə oranda 200. Tərəfləri 5 və 13 olan ABCD paralelogramında, tərəfləri 5 və 13 olan ABCD paralelogramında AC və BD vektorlarının skalar hasilinin modulunda. Gəlin birinci AC və BD vektorlarının özlərinə baxaq. AC vektoruna tapmaq üçün ki, mən AB vektoru və AD vektoru şəklində deyirəm sənə. Biz görürük ki, AC vektoru bu ikisinin cəminə bərabərdir paralelogram qaydasına. Paralelogram qaydasını bir daha təkrar edeyim. Əgər iki vektor ortaq başlanmışlardırlarsa, yəni bir nöqtədən çıxırlarsa, onda verilmiş şəkili bunun ikisini paralelograma tamamlayırdıq və sonra ortaq başlanışdan qarşı təpəyə doğru gedən vektora bu iki vektorun cəmidir. Doğrudan baxın, ortaq başlanışdan qarşı təpəyə gedən vektorun adı hal-hazırda AC-dir. Biz də deyirik onda bunların cəminə bərabərdir. 5, 13, 18. BD vektoruna baxaq. BD vektoru da AB və AD vektorlarından bağlıdır. Amma başlanışları bir yerdə olan üçbucaq qaydası hökmən, ya başlanışları bir yerdə olsun, ya sonları bir yerdə olsun, üçbucaq qaydası görsünsə, bu da bir üçbucaq görmüşdür. Hökmən deməli bu fərq deməkdir, vektorların fərqidir. Amma başlanışda bir yerdə olanda unutmayın ki, vektorların fərqi çıxılandan azalana doğru qayıdır, yəni geriyə qayıdır. Əgər vektor B-dən D-yə bu şəkildə yuxarıdan aşağı gəlibsə, onda mən aşağıdan yuxarı çıxırlarmış. AD-dən AB-ni çıxırlarmış. Onda AD-dən AB-ni çıxıram, 13-dən 5-ni çıxan da 8. Bizə bir skalar hasili tapın. Skalar hasili 8-18-ə vuraram, 140. Sonra. Bu 3 dənə çalışma, bax bu son 3 çalışma, xahiş eləmişdiniz. Hərəkət oxşarlıqda idi səhvlənməmsə, onlardır. Yəni, bax, burada vektorlar artıq əsində qurardım bu çalışmayla. İndi bu çalışmada, 86-cı çalışmada başlayır artıq hərəkət oxşarlıq. Mən tapım oranı. Trapeziyanın oturacaqları 4 və 8-ni. Tərəflərinin, yan tərəflərindən biri 6-dır. Diaqonalların kəşmə nöqtəsindən keçən
və oturacaqlara paralel olan düz xəttin verilmiş yan tərəfdən ayrılığı böyük parçanın uzunluğundadır. Və bu MN diaqonalların kəsim nöqtəsini keçir. Yan tərəfi hissələrə ayırır. Böyük parçanın qiymətini izləyir. A, N istəyir. Səhv eləmirəmsə biz bu çalışmadan işləmişik. Nədənsə mənə gəlir ki, biz bu çalışmadan işləmişik. Amma tam dəqiq yadına deyil. MN parçasının bilirsiniz, düsturu var. Oturacaqlar hasilinin kimisli bölünsün oturacaqların içəri. Amma bizə bu saat o MN parçası bütün lazım deyil. MO parçası, yəni onun yarısı lazım. Öncə ikini nəzərə alınlar. Oturacaqlar hasilinin bölünsün oturacaqlar içəri. Elə 3 də 8. MO-nu tapdım. Sonra nəzərə alsaq ki, A, B, S üç bucağı. A, M, O üç bucağı ilə oxşardı. Onda uyğun tərəflər mütənasibdir. MO-nun BS-yə nisbətini, AM-in AB-yə nisbətinə bərabərdir. Burada yazmışam, MO-nun BS-yə, AM-in AB-yə nisbətinə bərabərdir. MO-nun qiyməti imtitaplıq 3-də 8, BS-nin qiyməti verilib 4, AM-in qiyməti axtarılır, A, B-nin qiyməti verilib 6. Hesablasaq, AM-in qiyməti 84. Deməli, düzbucaqlı ABC üç bucağında KM AC-yə perpendikulyardır. İşarəsi qoyulub buradadır. AB 20-dir. Bu katetimiz deməli 20-dir. BC bu katetimiz 15-dir. Onda sözü ki, AC burada tapmışam deyəsəm, bəli, 25-dir. AK 10-dur. Bu isə 10-dur. KM parçasının uzunluğunu tapmışam. Verilənlər buradadır. Bu üçü verilir. Bunu özüm bilərəkdən tapdım, çünki böyük etmanın lazım olacaq, dərsinin lazım da olur. Lazım olur buradadır. Bilirsiniz də, Pifagor teoremidir. Bu 20-dir, bu 15-dir, kvadratları toplayaram, buradan tapdım, 25-dir. Sonra, AMK üç bucağı, ABC üç bucağına oxşar olduğuna. AMK üç bucağı, bu kiçik üç bucaq, ABC üç bucağı oxşar olduğuna. Haradan bildim ki, oxşardır. Bir düz bucaq bunda var, bir düz bucaq bunda var. A bucağı həm bu kiçik üç bucağın bucağıdır, həm də bu böyük üç bucağın bucağıdır. Deməli, iki bucaq bərabərsə bunlar oxşardırlar. Oxşar üç bucaqlarda da uyğun tərəflər bərabər bucaqların qarşısındakı tərəfləridir. Misal üçün, bunun qarşısında bu A bucağının qarşısında gördüyünüz kimi kiçik üç bucaqda X durur, yəni KM durur. Burada yazmışam. Kiçik, böyük üç bucaqda isə A bucağının qarşısında BC durur. MK-nın BC-yə durur. Sonra, düz bucağın qarşısında burada AK durur. Burada düz bucağın qarşısında AC durur. AK-nın da AC-yə nisbət. Qiymətləri yerinə qoymaq qalır. MK bölək BC-nin qiyməti 15. AK-nın qiyməti. Deməli, 10 kitabın verdiyini görə bölək AC-nin biz tapdığımızca 25 hesabladıq. 76. Üç bucağın təpələri O, A və B nöqtələrindədir. Paralel köçürmədə A, 0-6 nöqtəsi, A, O, B düzbucaqlı üç bucağın tənbələrinin kəşmə nöqtəsindən keçirsə, bu üç bucağın xarici çəkim çevrəsinin mərkəzi hansı nöqtəyə keçir? Gəlin birinci, aydınlaşdıraq ki, bu üç bucağın növü nədir? Bu üç bucağın növü birincisi deyək ki, düzbucaqlı üç bucaqdır. Bizim üçün rahat olacaq. Nədən bildim düz bucaqlı üç bucaqdır? 0-0-dan 0-6-ya qədər məsafə, gördüyünüz kimi 6-dır. 0-0-dan məsafə 8-dir. 6-8 kvadratları eləməlidir. Bilirsiniz, 100 oradan çıxmalıdır, 10, doğrudan görə 20. 0-8 kvadratı 60-dır. 6-0 kvadratı 36, topladım, kök aldım, 10. Gördüyünüz kimi hər bir məsafəsi düz bucaqlı üç bucaqda kimi 6-8-10. Biz bildik ki, daxilə çəkilmiş çevrənin radiusu düz bucaqlı üç bucaqda A plus B minus C bölünsü 2 düzdür məsafədir. 6 üstə ilə 8 çıxaq 10 bölək 2, elədir 2. Deməli, belə çıxır ki, bu daxilə çəkilmiş çevrənin mərkəzidirsə, onun radiuslarının hər biri 2-dir. Əgər radiuslarının hər biri 2-dirsə, onda mərkəzdən məsafələr bu şəkildə baxanda 2-dirsə, radiusun mərkəzindən koordinat oxlarının məsafələr 2-dirsə, onda buradakı çevrənin mərkəzi o bir bölünçənin adına 2-2-dir koordinatları. Çalışmanın verilişi dedi ki, əgər A nöqtəsi bu O1 nöqtəsinə keçərsə, daxilə çəkilmiş çevrənin mərkəzinə keçərsə, paralel köçürmə zamanı bu şəkildə keçmə varsa, göstərmişəm,
Onda bu düsturla işləyir. Düsturu da yəni yazmaya da bilərdiniz. Sondan başlanıcı çıxmaq lazımdır. 2-dən 0-ını çıxanda 2, 2-dən 6-ını çıxanda mənfi 4. Aldıq belə bir paralel köçürmə koordinatları. Biri A-nın qiyməti, biri B-nin qiyməti. Mərkəzi hipnozun orta nöqtəsidir. Xarici çəkinin çevrənin mərkəzi hipnozun orta nöqtəsi olduğunu nəzərə alsaq, onda belə çıxır ki, hipnozun orta nöqtəsi, bax bu nöqtə təxminən, A plus B bölünsün 2 ilə hesablanmalıdır. Onda 0-ın üzərinə 8 gəlsəm, 8 yarısı 4. 6-ın üzərinə 0 gəlsəm, 6 yarısı 3. Tapdım ki, mərkəz bax budur. Soruşu ki, bu 4-3 nöqtəsi hara gedər bu paralel köçürmə ilə? Biz deməli, nəyi tapmışıq bayaqları? Paralel köçürmənin koordinatlarını tapmışıq, 2 mənfi 4-dür. Soruşu ki, həmin bu paralel köçürmə ilə bu hara gedər? Onu deməli, biz onları qurtulmalıyıq. Bunu 4-3-ün üzərinə 2 mənfi 4-ü gəlməliyəm, 6 mənfidir. Bu qədər. Yenə də görün. Yaxşı-yaxşı izləyin. Təkrar bir bilirsiniz, YouTube-a qoyacağım. Oradan baxın, görün, yenə suallarınız olsa, Skype-dəki dərsimizdə yenə müzakirə edəcəyik inşallah. Oldu. Sağ olun.